Talışların kökü çox qədimdir. Eramızın 1-ci əsrin 90-cı illərində, 2-ci əsrin əvvəllərində İskəndəriyyəli Ptolemey Xəzər dənizinin xəritəsini çəkəndə o xəritədə göstərib ki, Xəzər dənizinin cənub hissəsində Aslara yaşayış məskəni var. Bu da onu göstərir ki, bizim tariximiz də eramızın əvvəllərinə gedib çıxır. Biz heç yerdən bura gəlməmişik. Biz bu yerdə dünyaya gəlib burada da yaşamışıq.